Sən səhər internetdə tanış olub, gün orta elçi göndərib, toy eləyib, axşam ayrılanları görməmsən, hə? Sənin onlardan nəyin əskikdədə? Boşa getsin, apar qaytar, deyinən ki, yaxşı işləmir, zaryatqası saxlamır. Ay, mama, mən telefon almamışam, mama, arvad almışam, başa düşürsən sən. İndi nə var, nə var, onun babası Cüdaz mənim nənəmlə o vaxtı fırranıb almayıb, indi mən boşanmalıyam, mama. Elə şey olar, ay, mama. Mən nənəmi tanımıram. Sən nənəmi mənə tanıtdırasan. Nənəm öləndə kəndin bütün kişiləri, o axsaqqal kişilər var. Hamısı gəlib qəbrinin üstündə o şey, o meydin yanında ağı deyirdilər. Mama, sən get nənəmin qəbrinin üstünə bax. Baxmısan izdə nə qəbri? Bütün hamısı sevgi məktublarıdır qəbrin üstündə. Nə bilim yazıblar, I love you. Bu fani həyatdan nakam getdin, bizi fələk ayırdı. Nə bilim ondan sonra biri də hələ ora gəlib lətər yazmışdı ki, bu məzarda bir göl yatır. Nənəmi mənə tanıtdırırsan, mama. Mən heç nə bilmirəm.